Sabatov Aygün Atahan kızı. Hacqabır rayonunda yaşayıram. Şah İsmail Xətaydə ev nömrə 4, ev 1. Nədən narazı olsunuz? Mənim oğlum Qaraçuxur qəsəbəsinə yollanmışdı. Bacanağının yanına gedmişdi. Orada birinci gün idi orada, ora gedmişdi. Onun bacanağı gilinə, o yanındakı şəxslərlə yeyib içiblər. Yeyib içəndən sonra Cəmlə adlı şəxsin qardaşı, Cəmlədə bunun telefonu olub, onun qardaşı Ceyhun telefonu alıb aparıb özü için çöldə danışıb gətirsin. Deməli, oğlum gözləyib, bu telefon gəlib çıxmayıb. Mənim oğlum Cəmlədən soruşub ki, Cəmlə, bəs mənim telefonum hanı? Dedi, qardaşım Ceyhundadır. Mənim oğlum oradan, qapıdan eləb ki, biraz kənarda, o evdən kənara çıxandan sonra orada üç nəfərin şəxslə qarşılaşıb. Soruşub ki, Ceyhun hanı? Mənə Ceyhun lazımdır. Deyib ki, Ceyhunu get, qoyduğun yerdə axtar. Mənim oğlum çıxıb, yuxarıda kafe var imiş orada, ora. Kafedən soruşub, deyib ki, Ceyhun adlı oğlan yoxdur burada. O təzədən qayıdıb, gəlib həmən yaşadığı ev tərəfə. Gələndə həmən bu oğlanlarla təzədən qarşılaşıb. Bunlar da üç nəfər tərəfindən, əllərində pivə, içə-içə oradan gəlirmişlər. Mənim oğlum gəlib həmən o yerə çatandan sonra orada qalan şəxslər hamısı gedib dağılıb öz yerlərinə. Yerlərinə dağılandan sonra mənim də oğlum gedib Əlabbas adında oğlanla bir otaqda yatmağa. Bu oğlum sonradan fikirləşib ki, bu nə söz idi mənə bu oğlan dedi. Oğlum durub ayağa durandan sonra bu insanla qarşılaşıb yanlarında Əlabbas olmağa. Əlabbas burada qanunu şahiddir. Şahiddir ona görə ki, bu məsələnin hamısını ayırt edən Əlabbasdır. Əlabbas da qorxusundan, ona baskın çox olduğuna görə Əlabbas düzgün danışmır. Həmən bu oğlanlar oğlumu tutublar Əlabbasın yanında. Buna zərbələr endiriblər. Endirəndən sonra üç nəfər tərəfindən mənim oğlumu qəddarcasına əvvəl bir güclü bıçaq vurublar qoluna. O bıçağın yarı hissəsi də bunun döş qəfəsində acgarın deşib. Sonra ondan da əlavə, üç dənə, dörd dənə əlavə bıçaqlar vurulub oğluma. Oğlum, Əlabbas bunu qoyub qaçıb, mənim oğlum təzədən, bunlardan ayrılandan sonra qayıdıb yaşadığı ev tərəfə. Gedəndə bu Cəmlə dediyim şəxs qapıdan görüb ki, Vüsal yoxdur, çıxıb küçəyə ki, görüb ki, bu Vüsalı tutublar. Qəddarcasına buna cəza verirlər. Qışqırıb qaldığı yerdən ki, bəlkə bundan ayrılarlar. Mənim uşağımdan bunlar ayrılmayıb. Cəmlə tez qapını bağlayıb, içəri girən kimi orada zavratlı oğlanı çağırıb ki, gəl ginən Vüsala nəsə eləyirlər. Vüsal o momentdə özün çatdırıb qapının ağzına. Çatdıranda qapını açıb, açan kimi orada yıxılıb yerə qan içində. Bir dənə onu deyib ki, mənə dəgmür, mən ağrınıram. Mənə dəgmür, mən ağrınıram. Bu insanlar demək olar ki, bunun qəddarcasına ölümünə vurublar ki, o tam bu. Nə qədər qalıbsa orada bilmirəm. Sonra o uşaq oraya evə gələndən sonra buna artıq gec olub. Orada skoraya zəng eləyiblər. Skori gəlib. Skor da gec gəlib. Bu uşağı mindiriblər. Nə isə bunun qollarını çox şeylərlə bağlayandan sonra bunun qanı dayanmayıb. Bunu skoraya mindirib aparanda bu uşaq yarı yolda elə ki rəhmətə gedib. Gedəndən sonra bunun aparıblar balisiyaya, balisiyadan veriblər morqa, valideynləri olmamaq şərti ilə, xəbərdarlıq eləmədiyi şərti ilə mənim oğlumu qəddarcasına orada təmiz, bunun daxili orqanlarının hamısını götürüblər, başına can mənim uşağımı yarıblar. Mənim oğlum, kiçik oğlum, dostları ilə, əmsi ilə, əmləri ilə morqa üst tutublar, gediblər. Morqdan uşağı alıblar, uşaq artıq heç nə mənədir.
Mənim yoldaşımı burada yıxıblar krafata, yoldaşım infarkt keçirdib, yoldaşımın oğlunun ölümündən xəbəri olmayıb. Çünki onu, qaynımın oğlanları onu xəstəxanaya çatdırıblar. Onun heç də burada nə qədər hüzür gedib, mənim yoldaşımın xəbəri olmayıb öz oğlundan. Mənim yoldaşım ağır vəziyyətdə, biz qaldırmışıq Respublikanski balnisiya, mənim oğlumun hüzürün, mənim bacılarım, bibləri, oğlumun əmləri, əmsi oğlanları verib. Çünki ata-ana burada olmayıb. Mərhum Vüsal Cavadovu kimlər öldürüb? Sizin fikrinizdir. Yəni, kimlərdən şübhələnirsiniz və bugünkü günü içəridə kim yatır? Ramiz yatır. Təkcə Ramiz yatır. Ancaq mən onunla razılaşmıram. Ona görə orada Əl Abbaslı görən şahid. Ondan sonra Mühüddindir. Ən çox burada rolda oynayan Mühüddindir. Mühüddin öz ötəsinə götürmür. Hamısı Ramiz öz ötəsinə götürüb ki, bu işi mən boynuma götürəcəm, siz məni tutarım. Dövlət başçısından, Mehriban xanımdan, İlham Əliyevdən artıq dərəcədə xahiş edirəm ki, mənim bu uşağımın qanı yerdə qalmasın. Çünki onun yaş yarımında bir qızı var, onun üzün görmədiyi bir oğlu olub, dekabrın 4-də. Xahiş edirəm, mənə imkan dərəcəsində köməklik eləsinlər ki, mənim bu uşağımın qanı yerdə qalmasın. Ona görə deyirəm ki, bunlar 4 nəfər olub, 3 nəfər olub, ona görə burada bir nəfərin adı gedir. Onu işə aparan vəzifəli şəxslər də bizə deyir ki, məhkəmədə, siz sakit olun, siz dinməyin. Ona rahatlıq verib, o ağzına gələni deyir. Mənim keçən dəfə məhkəmədə mənim yoldaşıma təsbih ilə karufda atıb setqanın içində. Setqanın içindən. Bu nə deməkdir? Məhbus atıb? Məhbus atdı mənim yoldaşıma. Oranın polisləri də bizi çıxartdılar çölə. Onun adamları ilə həmən o məhbusla görüşdürdülər. Bizə dedilər, çıx ki ilə onları görüşdürdülər. Həmən oranın polisləri. Prezidentimizdən artıq dərəcədə xahiş edirəm ki, mənim uşağımın qanı yerdə qalmasın. Özü də ki, bizə həmən oradakı polislər təpik, yumruq atıblar.